Bugün yol qəzasına düşərək dünyasını dəyişən müğənni Aslan Hüseynov Gəncə şəhərində İmamzadə qəbirsanlığı kimi tanınan məzarlıqda dəfn edilib. Bölgə müxbirinin verdiyi məlumata əsasən, dəfn mərasimi pandemiya səbəbindən məhdud sayda insanın iştirakı ilə baş tutub. Müğənnini son mənzilə ancaq yaxınları yola salıb. Məlumat üçün bildirək ki, Aslan Hüseynov bugün sabah saatlarında BMW markalı avtomobillə Bakı-Qazax avtomobil yolunun 60-cı kilometrliyində KAMAZ markalı avtomobillə toqquşub. Qəza zamanı avtomobili müğənni özü idarə edib.